Ümumiyyətlə, bu və yaxud digər şəkildə insanların çevrəni qoruma arzusu, istəyi bu və yaxud digər siyasi çevrələr tərəfindən bütün dünyada istifadə edildiyi hər kəs tərəfindən bilinməkdədir. Və bu da bizim, necə deyərlər, icra hakimiyyəti olsun, hakimiyyət orqanının üzvləri olsun, polis olsun, bunları qorxudur. Yəni, əgər bunların əlində mətbəədən çıxmış, deməli, çap edilmiş plakatlar varsa, pankartlar varsa, demək ki, bunlar idarə olunan bir topluluqdur və bu idarə olunan topluluğun da arxasında böyük güclər var şəklində bir şəh meydana gəlir. Amma mən sizi yenə də Rusiya təcrübəsinə aparmaq istəyirəm. Niyə? Çünki həyatımın yarısını Rusiyada yaşadığım üçün oradakı hadisələrlə qarşılaşdırıram. 2019-cu ildə Rusiyanın Başqırdistan bölgəsində Sodovaya kampaniya deyilən bir təşkilat bir dağı, onlar başqırdılar, ona Kuştau deyirdilər. Yəni quş dağı. Azərbaycan dilində tərcümə eləyəndə, başqırt dilindən. Soda şirkətidir də. Bu Rusiyanın ən başlıca soda şirkətidir. Bizim bildiyimiz Çaynay soda. O dağı qazaraq onun tərkibindən sodanı çıxardır və onu sənaye müəssisələrinə, istehlakçılara satır. Və beləcə nə Başqırdistanda olan iki dağ yerlə bir edilib, onun sodası əldə edilib, üçüncü dağa müdaxilə eləyəndə Başqırt əhalisi, Başqırdistan əhalisi ayağa qalxıb etiraz edirdi ki, siz bu sodaya, Elbrus soda dağına, yəni Kuştau dedikləri soda tərkibli mədənlər olan dağa əl vura bilməzsiniz. Bu Başqırdistanın təbii sərvətidir, filandır, beşməkandır. Çox uzun sürən etirazlar oldu. Və bu etirazlara həmin o Central Sodovaya kampaniya deyilən bir təşkilat var idi. O təşkilat yerli polisləri cəlb elədi. Yerli hakimiyyət orqanlarını cəlb elədi. Onlara çox ciddi şəkildə müqavimət göstərdi. Buna baxmayaraq, həmin o bölgənin Başqırt əhalisi həmin yerdə çadırlar qurdu. Gecəsini gündüzünü orada keçirdi. Buldozerlərin altına yatdı. İmkan vermədilər ki, növbəti dağı soda istehsalı üçün istifadə edilsin və o dağ da yerlə biri olsun. Və nəticədə söhbət gəldi, Rusiya prezidenti Putinə çıxdı. Putin ora ayrıca olaraq bir şey göndərdi, araşdırma qrupu göndərdi. Gördülər ki, doğrudan da insanlar haqlıdırlar. Doğrudan da Sodovaya kampaniyanın apardığı fəaliyyət çevrəyə ziyan vurur. Doğrudan da bunlara bir devlet müdaxiləsi lazım. Yəni polislərin insanları döyməsi şəklində devlet müdaxiləsi deyil. Devletin müdaxiləsi çevrəni qorumaq, o dağı qorumaq, yerli başqırt xalqının haqlarını və oradakı o ətraf mühiti qorumaq üçün devletin müdaxiləsi lazımdır. Bilirsiniz Putin nə qərar verdi? Maraqlananlar girib 2019-cu ildə Başqırdistan Kuştau adlı Google-da araşdırma eləyə bilərlər. Əgər mənim dediklərim maraqlıdırsa. Putin qərar verdi o dağın yox olmasına imkan vermədi Kuştau dağının. Ayrıca olaraq Central Sodovaya kampaniya şirkəti haqqında prokurorluqda araşdırma başladıldı. Baxmayaraq ki, o təşkilat yarısı dövlətə aid idi. Yəni, özəl təşkilat deyildi. Yarısı dövlətə aid olmasına baxmayaraq, araşdırma başladı prokuratura. Gördü ki, onların içində nə qədər maxinasiyalar var, nə qədər dövlət büdcəsindən oğurluqlar olubdu, nə qədər yeyinti olubdu. Bütün bunların nəticəsində orada bir çox qərarlar ləğv edildi. Dövlətdən oğurlanmış paylar dövlətə geri qaytarıldı. Və nəticə etibarilə həm Başqırdistanda çox müqəddəs sayılan bir dağ qorunmuş oldu, həmin o bəhs etdiyim Kuş dağı. Həm Başqırd xalqının etirazları tətmin oldu. Yəni ki, onların etiraz səsinə qulaq asıldı və xalqın istədiyi oldu. Həm də o fəaliyyəti aparan təşkilat haqqında soruşturma başladıldı. Məsuliyyətə cəlb olundu. Rəhbərləri işdən uzaqlaşdırıldı və dövlətin o təşkilatdan oğurlanmış hissələri dövlətə geri qaytarıldı. Baxın, yəni başqa vaxt Rusiyanı qınayırıq da, Rusiya belə gəldi, Rusiya belə getdi. Amma mən bu hadisələr meydana gəldiyi zaman ilk ağlıma gələn, bax o Rusiyadakı, Başqırdistandakı Kuştau hadisəsi idi. 2019-cu ilin avqust, sentyabr, bax bu dönəmləri idi. Maraqlananlar varsa baxa bilərlər.
Ama yine de tekrarlayacağım, bütün dünyada demeli ekolojik faaliyetler, çevreciler, yeşil harekatları siyasetle hemşe paralel gelirdi. Hiç uzağa gelmeyey, demeli 2016 yılıydı diye sen yanlış hatırlamıramsa, Türkiye'de, İstanbul'da Taksim Meydanı yakınlarında Gezi Parkı'nda meydana gelen hadiseler de orada kesilen ağaçların yok olmasına itiraz edilen yerli halkla başlamıştı. Netice ne oldu? Geldiler dediler ki Erdoğan istifa etmelidir. Ay şey o vakları kimiydi? Başnazir vardı. Başnazir istifa etmelidir. Hükümet değişmeli. Hamısı neyle başladı? Ağaçların kesilmesine itirazla başladı. Elbette ki bizde de böyle bir tedirginlik, böyle bir korku olabilir ki ha bunlar su hövzesinin artırılması, orada bilmem elave su meydana getirilmesi, çevre harekatının bir siyasi mənası olabilir diye düşünce meydana gelebilir. Ama orada yaşayan insanlara da kulağı asmak lazımdır. Orada ayrıca bir araştırma, soruşturma grubu gönderilmelidir. Doğrudan da mı o insanlar haklıdır? Yoksa doğrudan da o insanların çevreni koruma hisleri müəyyən bir çevreler tarafından istifadə olunur. Bak, bunlar hamısı araştırılmalıdır. Onun için ben de inanıram ki siz müsavat devi olarak bu meseleni ışıklandıran çok nadir yerli kanallardan biri olarak, yani Azerbaycan'da bilirsiniz kanallar bu meselelere çok bigane kalırlar. Yani çevre problemlerini gündeme getiren sadece Gedebey'deki yerli halk değil. Bu mesele Lənkəranda da olubdu müəyyən bir problemler etrafında. Bu sel daşqını ilə əlaqədar ümumiyyətlə Azərbaycan bir çox yerlərində bu su hövzələrinin istifadə edilməsi ilə əlaqədar narazıçılıqlar var və bu narazıçılıqlar demək olar ki elə insiyasində buna müdaxilə eləməlidir, insanların doğrudan da səsinin haqq səsi olduğunu araşdırmalıdır, günahkarlar cəzalandırılmalıdır və nəticə itibarilə də biz də bunu sizinlə müzakirə edib şərh verməliyik. Fuad Bey, indi bir son dəqiqə xəbəri gəlib icra başçısı açıqlayıb ki, sakinlərin etiraz etdiyi ikinci göl tikilməyəcək. Yəni bu qədər, belə deyək də, çıxışdan sonra gəh dedilər o qadının ekologiya ziyan vursaydı, səsi 78 yaşlı qadının o cür çıxmazdı. Bunu deyən icra başçısı indi deyir ikinci göl tikilməyəcək. Ümumiyyətlə, həm bu ritorika, cəmiyyətlə danışıq ritorikası, seçilən bu ritorika barədə də sizin fikirlərinizi öyrənmək istəyirəm. Bəzən elə gəlir mənə ki, kimlərsə qəsdən insanları qızışdırmaq məqsədi güdürlər. Yəni, belə deyək də, iki variantı var da bunu sakitləşdirmək mümkündürsə, prosesi yoluna qoymaq, ritorikasını seçmək mümkünsə, əksinə kimlərsə seçir və qıcıqlandırır o mazol deyilən yerə basıb daha da insanları ayağa qaldırmaq istəyir. Bu ritorikalar nədən xəbər verir Fuad Bey? Ümumiyyətlə, Sevinç Hanım, fikir verdinizsə, bu hadisə meydana gələn kimi xaricdə yaşayan blogerlər olsun, müxalif kanallar olsun, o qadının üstünə qazı fısqırtma görüntülərini təkrar hər tərəfdə göstərməyə başladılar ki, alın sizin demokratiyanız başınıza dəysin, budur sizin hakimiyyət orqanlarınız falan beş məkan. Yəni, nəticə itibarilə istifadə olunur. Yəni bu istifadə olunmağı necə deyərlər, qarşısını almaq üçün hakimiyyət o müxalif kanallardan öncə hərəkətə keçməliyik. Ondan öncə o qazı burnuna sıxan polisi tutub kamera qarşısına çıxardıb üzr istətməliydi bütün Azərbaycan xalqının qadınlarından, ağbirçəklərindən ki, biz hərəkət elədim. Yəni sən mənə heç bir təhlükə meydana gətirmirsən. Sən mənim qabağımda gedirsən və üzünü qorumağa çalışsan yaşmağınla ki, o qazdan mənə dəyməsin və mən də heç bir şey təhlükə olmadan sənin üzərinə qaz sıxıram. Bunun üçün üzr istəyirəm. Bunu dedirtməliydi ki, o xaricdəki müxalif kanalların əlinə əsas verməsin ki, Azərbaycanın daxilində, bax sizin dediyiniz kimi, nəsə bir yaralı mazola baxsın. Amma biz nə edirik? Biz gözləyirik. O kanallar bunu ictimailəşdirir. Xaricdə bir ictimai rəy yaranır. Xaricdə yaşayan Azərbaycanlarda bir müəyyən bir nifrət prosesi yaranır. İctimailəşəndən sonra biz deyirik ki, hə, yaxşı da, dayı siz qoy göl tikilməz. Bu düzgün deyil. Anında müdaxil olmalıdır. Və anında müdaxiləni Bakıdan gözləmək lazım deyil. Anında müdaxilə yerli Gedəbəy rayon polis idarəsi tərəfindən müdaxilə olmalıdır. Yəni öz tərəfdarlarını, öz əməkdaşlarını qorumaq əlbəttə vacibdir. Bir solidarlıq istəyirlər də, bir həmrəylik var. Bu həmrəylik iş dostları tərəfindən olur həmişə. Amma cinayətkarlara qarşı, o xanımın, o qadının, o polisə qarşı hər hansı bir
cinayet ünsürü işlettiğini ben inanmıyorum. Herkes hiç kim inanmıyor. Onun için evvelceden o ilanı yuvasında öldürmek misali, ilanı yuvasında öldür, çıkıp etraftakileri sancandan sonra həkim aktarmak lazım değil. Fuad Bey, sizce bu krizden dövlət olarak, ölkə olarak, vətəndaşlar olarak, yəni bütün hallarda bütün cəmiyyətin ayrı-ayrı təbəqələri necə çıxacaq, çıxa biləcəyikmi? Çünki biz daha önce böyle hadiseler yaşamış bir toplumuq, İsmailli hadiseler olub, Samen müəyyən belə deyək də, üsyanlar olan bir tarixçəyə malikik cəmiyyət olarak ve zaman zaman da bunun karşısını almaq mümkün olmayıb, sonradan tutulanlar olub, həbslər, məhkəmələr vs. Bu dəfə ümid edirik ki, eyni ritorika ve eyni senari olmayacak. İndi verilən son açıqlama ki, ikinci göl məsələsi olmayacak. Bu anons prosesleri nizama salmağa, ikinci gölün tikilməməsi ilə bağlı anons prosesleri nizama salmağa kifayət edəcək mi? Elbette ki bütün bu meseleler büyüyebilir. Elbette ki bir saniye bu kompüterimi rahatlayayım ki yarıda kesin. Bəli, siz düzeldene kadar da mən deyim. Yani herkesin ümidi olduğu ki mesela bu həddə həllini tapacak. Çünkü verilen açıklamalar kifayet edir bu mərhəliyə kadar ki ikinci göl tikilməyəcək. İndi yekunlaşa bilər mi bütün insident? Mən onu Fuad Bey'den bir daha soruşuram. Hanım, ümumiyyətlə bu məsələləri həmişə istifadə eləməyə çalışan qruplar var. Yəni, ola bilər ki, orada doğrudan da insanların çevrəni qorumaq arzusu istəyi olubdur. Amma nəticədə bunu böyüdüb istifadə eləmək istəyən, başlayın yerel hansısa bir ticari, komersiyal qrupların rəqabətindən başlayan, tutarın xaricdə yaşayan müxalif blogerlərin, necə deyərlər, dəyirmanına su tökmək kimi bir fəaliyyət aparmış oldular. Əlbəttə böyüyə bilər. Əlbəttə ki, bunu istifadə eləmək istəyən qruplar ola bilər. Xatırladıram ki, Gəzi Parkında, İstanbul'daki Gəzi Parkındakı etirazlar da bir neçə nəfərin belə ki, sıradan lokal bir etirazı ilə başlamışdı. Orada minlərcə, on minlərcə İstanbullu ayağa qalxmamışdı. Bunlar müəyyən bir səviyyədə böyüyüb bir ictimailəşəndən sonra İstanbul'da, Türkiye'de çevriliş eləmək istəyən orada hakim organlarının maraq çərçivəsindən o tərəfə keçmirlər. Yəni, bıraxın Qələbəy icra hakimiyyəti bunu həll eləsin. Və yaxud bıraxın Gezi Parkı oradakı Taksim Bələdiyyəsi bunu həll eləsin. Niyə Taksim Bələdiyyəsi həll eləyir? Taksim Bələdiyyəsinin kapasitəsi bunu istifadə edən qüvvələrin kapasitəsi ilə bərabər deyil. Onu istifadə eləmək istəyən 5-ci kolon, hələ ki Türkiyədən danışıram, bu Taksim Belediyesi'nin güç çerçevesinden çok ötedir. Eyni ilə Azərbaycanda da, eğer orada her hansı bir münaqişe yaranırsa, insanlar ayağa kalkırsa, elinde mətbəədə peçat olunmuş bir pankartlar varsa, bunu Gədəbəy rayon polis idarəsi veya Gədəbəy icra hakimiyyəti səviyyəsində həll eləmək lazım deyil. Bunu Bakıdan komissiya göndərib, orada yerli ekspertlərlə, yerli xalqla bir müzakirə aparandan sonra qərar alınmalıdır. Kim haqlıdır, kim haqsızdır. Və bu məsələni əsla böyütmək olmaz. Çox ciddi şəkildə böyümə şansı var. Çünki yaxşı rezonans yaranıbdır. Hər kəs bundan danışır. Biz də sizinlə Rusiyanı, Ukraynanı, Qarabağ problemlərini qoymuşuq. Gədəbəydəki qadının üzərinə qaz sıxılmasından danışırıq. Yaxşı rezonans yaranmış ki, bunu istifadə eləmək arzusu olmayan müxalif ancaq axmaq müxalif olur. Əlbəttə ki, böyüyə bilər. Onun üçün müdaxilə olunmalıdır. Və indi ermənilər bundan istifadə edirlər. Hamı görür bu görüntüləri. Xüsusən də ermənilərin Azərbaycana reinteqrasiya prosesi və onunla bağlı müzakirələrin getdiyi ərəfədə bunu bizim əleyhimizə necə istifadə edə bilərlər fikrini necə bilirsiniz ki, Aşpada indi Laçındakı sərhəd keçid məntəqəsinin bağlanması ilə bağlı hadisə belə müzakirə olunur və demək gündəliyə salınıb. Bu hadisənin Azərbaycanın ziyanını hansısa formada istifadə edilə biləcəyini düşünürsünüzmü? Siz artık Qarabağda yaşayan ermənilərin problemi haqqında danışırsınız, yoxsa bu Qarabağdakı problemin orada bizə qarşı istifadə edilməsi? Yəni Qarabağda yaşayan ermənilərin Azərbaycana reinteqrasiyası məsələsində onlar bundan bizə qarşı istifadə edə bilərlər ki, siz öz vətəndaşınıza siz öz vətəndaşınıza qarşı bu cür davranırsınızsa, biz ora demək cəmiyyətə inteqrasiya olunsaq görün nələr baş verəcək. Bu tonda istifadə edə bilərlərmi ki, başlayıblar artıq istifadə etməyə? İstifadə etməməsi ağılsızlıq olar. Yəni, baxın, adicə bir Amerikadan investisiya gəlir.
o investisiyanı gedib o boyda Ermənistanın sağında, solunda, qərbində, şərqində inşa eləməyə bir yer tapmırlar. Gəlirlər düz Azərbaycanın sərhədinin dibində inşa edirlər ki, qoy Azərbaycana qarşı bir qıcıq yaransın. Azərbaycana qarşı nəsə bir provokasiya olsun. Hər şeydən istifadə edir düşmən. Və bundan istifadə eləməməsi onlar üçün çox böyük bir itki olar. Əlbəttə istifadə edəcəklər. Əlbəttə bütün bu görüntüləri göstərəcəklər ki, bu qarşıdır, polisin qarşısında dayanan erməni, Qarabağın erməni icmasının üzvü deyil. Qarabağ ermənisi deyil, bu azərbaycanlıdır və bunlar yerli ekolojik problemləri gündəmə gətirdiklərindən dolayı qaz sıxırlar qurumlarına. Orada yaşayan düşmən hesab elədikləri ermənilərə qarşı nə edəcəklər? Bunlar o qara, o Aşba'da olsun, BMT'de olsun, Cenevre'de olsun saçlarını yolmağa hazırdılar ki, sırf Azərbaycanı belə bir insan haklarının necə deyərlər, pozulma yönündə ittihamlarla ittiham eləsinlər. Bir də ki, bu yaxınlarda insan hakları günü məncə var idi, tam hatırlamıram ayın neçəsi olduğuna. Yəni belə bir ərəfədə insan haklarının qorunma günü ərəfəsində belə bir fəaliyyət aparması əlbəttə ki, Azərbaycanın insan haklarına qarşı nə qədər də laqeyd olduğunu və yaxud da ki, başqa xalqların nümayəndələrinə qarşı nə qədər laqeyd ola biləcəyinin çox bariz bir göstərgəsidir ki, bu da bizim əlimizdə çox böyük bir itkidir. Əlbəttə ki, bu vəziyyəti gətirmək lazım deyildi. Həmin o polis nəfəri kimdirsə, ictimailəşdirib Aşbanın elə özünə göstərmək lazımdır ki, bəli, bu adam şiddət istifadə edib, bu adam necə deyərlər, əmirdən kənar fəaliyyət göstərib və lazımlı şəkildə disiplinar fəaliyyət şəklində bunu məsuliyyətə cəlb eləmişik. Bundan sonra getsinlər nə qədər istəyirlər Aşbaya şikayət eləsinlər. Bizim də əlimizdə bir əsas var ki, bəli, yəni öz səlahiyyətlərini aşmış əməkdaşa qarşı bizim də belə bir fəaliyyətimiz olur. Bu da bütün dünyada var polisin səlahiyyətlərini aşma. Azərbaycanda da var, qeyri-adi bir şey yoxdur yəni. Səlahiyyətini aşmış polis cəzalandırılır. Və xüsusən də nəzər alanda ki, bir qısa bir müddət bundan öncə bizim də demək Laçın-Xankəndi yolunda ekoaktivistlərin aksiyası keçirilmişdi. Paralel aparanda təbii ki, bizə bununla bağlı istifadə edilə biləcəkləri belə deyək də nüanslar çoxdur ki, Azərbaycanlar özləri aksiya təşkil etdilər. Laçın-Xankəndi yolunda, sonra isə Gədəbəydə təşkil olundu, onda isə polis belə davrandı. Yəni bu paralellər artıq səslənməyə başlayıb. Erməni Telegram kanallarını həssaslıqla izləyən tamaşaçılarımız bunu bilirlər. Mən hesab edirəm ki, belə bir ərəfədə maksimum həssas olmalıydıq, amma artıq ox yaydan çıxıb bu görüntülər də tirajlanmaqda davam edir. Bu paralellə bağlı nə düşünür Fuad bəy? Əlbəttə ki, bizi siz mi Sevinç xanım? Mən çox şükür eləyirəm ki, Xankəndi yolundakı ekolojik aksiya artıq yoxdur, sona çatıbdır. Çünki bu ermənilərin əlində çox güclü bir kozır yaradır ki, siz öz ölkənizdə, öz bölgənizdə bu və yaxud digər ekolojik fəlakətə və yaxud ekolojik qayda pozuntusuna qarşı çıxan vətəndaşlarınızı qazla boğursunuz, orada yaşayan ermənilərə deyirsiniz ki, siz ekologiyanı körürsünüz. Yəni, düşünün, yəni, oradakı ekolojik aksiya davam etdiyi ərəfədə belə bir hadisə olsaydı, bunların əlinə necə əsas vermiş olardı? Şükür Allah'a ki, o ekolojik aksiya yoxdur və Laçındakı nəzarət postu bağlıdır və oradan ora heç bir gediş-gəliş yoxdur. Belə bir ərəfəyə düşməsi də bizim üçün böyük bir şansdır. Amma əlbəttə ki, bunu mən əminəm ki, həm xaricdə yaşayan ermənilər, həm Ermənistandakı xarici təşkilatlar hamısı istifadə edəcəklər və nəticə etibarilə bunun asları üzündən baha başa gələcək.